Və onlara deməlisiniz ki, oğlum, sən böyüyəndə alim olmalısan. Allahın dinini öyrənməlisən və onu başqalarına öyrətməlisən. Allah Sübhani və Teala'dan qorxmalısan və ona ibadət etməlisən. Allah Rəsulunun yolunu getməlisən. Və elə bir insan olmalısan ki, səni görən insanlar fövç-fövç İslam'a girsinlər. Bu cür yüksək hədəflərə yönləndirməlisiniz uşaqlarınızı. Yoxsa daha bizdəki kimi yox. Ana qızına deyir, mənim gözəl qızım, sən böyüyəndə oğlanlar sənin arxanca sürüm-sürüm sürünəcəklər. Ata da oğluna deyir, bağçada qızlarla dostluq edirsən, kişi, kişi ol, hamını döy, hamını yıx, hər kəs səndən qorxsun. Subhanallah, qardaşlar. Ata sevinir, oğlu kimisə döyüb əlindən pulunu alanda. Subhanallah. Uşağa deyir, görürsən oğlum, UFC-də döyüşüb meşokla pul qazanırlar. Sən də onlar kimi ol, milyonların, cürbəcür maşınların olsun. Sən də onlar kimi televizorda prezidentlə zadla qucaqlar. Subhanallah, uşağın beyninə bu kimi ucuz şeyləri yerləşdirirlər. Daha demirlər ki, oğlum, bu dünya müvəqqətidir. Dininə bağlı ol, Allahın xoşuna gələn qullardan ol, sözünün ağası ol. Heç kəsə yalan danışma, heç kəsin haqqını yemə, heç kəsin qadınına, qızına baxma. Demirlər, ona görə də uşaq böyüyür, özünə belə faydası olmayan yaramazın biri olur. Sonra da valideynlər giləylənirlər ki, oğlum gecələr evə gəlmir. Öhdəsindən gələ bilmirik. Ya da qızı orada-burada sülənir. Bütün şəhər onu tanıyır, yığışdıra bilmirlər. Subhanallah. Bunların hamısı da qeyri-İslami tərbiyədən irəli gəlir. Bugün analar qızlarını izlədikləri seriallara əsasən böyüdürlər. Qızlarına deyirlər, qızım, sən gözəllər gözəlisən. Ərin səni qucağında gəzdirməlidir. Əlini isti sudan soyuq suya soxmamalıdır. Qızıllar, üzüklər, nə bilim, onu bunu almalıdır. Subhanallah, budurmu yəni əsil qayəmiz? Sonra bu da başlayır kişinin başının ətini yeməyə. Məni gəzməyə apar, əyləncə məkanlarına apar, cəmaat Türkiyəyə gedir, biz niyə getmirik, məni də Bodruma apar. Baxın qardaşlar, yanlış anlaşılmasın. Halal çərçivədə gəzib əylənməkdə bir qəbahət yoxdur. Sadəcə olaraq sözüm ondadır ki, müsəlman bacılarımızın evlilikdə ilk öncəlikləri bu olmamalıdır. Öncəliyiniz bu ümmətə faydalı övladlar dünyaya gətirmək olmalıdır. İslam üçün aslanlar yetişdirmək olmalıdır. Allahın rızasını qazanmaq üçün çalışmaq, çabalamaq olmalıdır. Allahın kitabını öyrənib sonra da onu başqalarına öyrətmək olmalıdır. Subhanallah, bacılarımız körpə uşaqları ilə əsirlikdə ikən, qaçqın düşərgələrində onlara təcavüz edilərkən, bizim gəzib əylənməmiz nə qədər doğru bir şeydir, özünüz düşünün. Bu vəziyyətdə ikən Allahın huzuruna çıxsaq nə deyəcəyik? Bu haqda bir düşünün.